Ermənlilərin son təxribatlarından sonra Tovuz rayonu istiqamətində başlayan gərginlik davam edir. Ermənlilərin Tovuz zəfəsində savaşa başlamasının səbəbləri barədə ən müxtəlif fikirlər meydanə çıxıb. Çoxları indiki şəraitdə düşmənin təxribata əl atmasını təsadüfi saymır. Burada Rusiya izi daha çox axtarılır. Bu da əsassız deyil. Çünki son günlərdə Rusbərəs güvvlərin o cümlədən Ölçə daxilindəki 5-ci kolonun fəallaşması müşahidə olunurdu. Bütün bunların ardından belə hadisələrin baş verməsi sıradan bir olay kimi dəyərləndirilmir. Xüsusən, günlər öncə qiyamçı balkonnik Rusiyanın müəyyən dairələrinə bağlı Surət Hüseynovun dirilməsi və bir-birinin ardından çıxlamalar verməsindən sonra bu cür hadisələrin yaşanması çoxsaylı suallar yaradır. Məsələ ilə bağlı yeni müsavatə danışan ADP sədri Sərdar Cəlal oğlu diqqət çəkən fikirlər səsləndirdi. Bir neçə gün bundan qabaq Ruspərəs qüvvələrin fəallaşması, 5-ci kolon nümayəndələrinin aktivləşməsi və SSR-nin bərpa olunacağı yönündə müəyyən bəyanatları Azərbaycanın parçalanacağı yönündə fikirlər səsləndirmələri Surət Hüseynovun çıxışları bir çox mətləblərdən xəbər verirdi. Digər tərəfdən bu fikirlərimi əlavə olaraq onu da deyim ki, Rəhim Qaziyevin müraciəti də düzdürsə, bütün bunlar bir planın tərkib hissəsidir. Burada o qədər də ciddi bir təhlükə yoxdur. Sadəcə olaraq bunlar araşdırılmalıdır ki, bunlar arasında nə dərəcədə əlaqə var. Surət Hüseynov bildiyim qədəri ilə özü mətbuatda çıxış etmək istəyib. Cümşid Nuriyev bir-birinin ardından qəlibə-qərbə təhlillər yazır. Azərbaycan parçalanacaq, yaxud işğal olunacaq və s. Əvvəl də deyirdi ki, SSR-i 2024-cü ildə bərpa olunacaq. Sonra da deyir ki, 2-3 ayda Azərbaycan parçalanacaq. Bunlar hamısı ictimai rəydə şok yaratmağa, psixoloji gərginliyə səbəb olmağa hesablanıb. Üstəgəl Tovuzda Ermənlərin hücumu bunların ardından baş verdi. Biri var ki, Qarabağda münaqişə aktivləşdi və Azərbaycan cəmiyyəti buna uyğunlaşsın. Biri də var ki, Qarabağə aid olmayan bir əraziyə hücum edilsin. Ermənistanın bu hücumu Azərbaycan cəmiyyətinə mesajdır. Təhdid etməyə, qorxutmağa, Azərbaycanı bask altında saxlamağa hesablanıb. Həm daxildə, həm də xaricdə 100% yüz bunların bir-biri ilə əlaqələri var. Gəncə qiyamında iştirak edən şəxslərin, eləcə də aktivləşən adamların hərəkətlərinə fikir vermək lazımdır. O zaman bir komanda kimi onların hamısı Rusiyanın bilavasitə rəhbərliyi altında o, o işləri görüb. Ona görə də onların hər birinin bəyanatına, addımlarına fikir vermək, onları izləmək lazımdır. ADP sədri Tovuz hadisələrində birbaşa Rusiya izi görür. Rusiyə ilə Ermənistan arasında hərbi ittifaq var. Ermənistan Rusiyanın xəbəri, razılığı olmadan heç bir hərbi əməliyyata başlaya bilməz. Onların müqaviləsi belədir. Müharibə şəraitində Erməni qoşunlarını Rusiyanın generaliteti rəhbərlik edir. Müqavilənin şərtlərindən biri budur. Ona görə də təsadüfü deyil ki, özləri müharibə başlayır və dərhal kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına